Əziz tamaşaçılar, demək olar ki, 10-12 gün qalıb, yəni bu marafonun baş tutmasına 30 aprel tarixində Heydər Əliyev fondunun təşəbbüsü ilə keçiriləcək. 30 aprel tarixində Bakı marafonu start götürəcək əziz tamaşaçılar. Elə biz də bu mövzu ətrafında, proqramımızın əvvəlində də qeyd etmişdik ki, elə bu mövzu ətrafında söhbət edəcəyik studiyamızın qonaqları ilə və qonaqlarımız da artıq bizimlə bərabərdir. Odur ki, vaxt itirmədən yaxınlaşaq, qonaqlarımızı salamlayıb təqdim edək, daha sonra isə söhbətimizə başlayacağıq. Və doğrudan da bu marafonda iştirak etməyənlərin, İstəyənlərin sayı çoxdur və hətta yəni qaça bilən də qaça bilməyən də buna maraq göstərir və əlbəttə ki, həmin o şəxsləri də ekran daha yaxına yerləşdirsinlər, ən lazım məlumatları sizin nəzərinizə çatdıracaq və qonaqlarımıza təqdim edəyək. Bakı Marafonu 2017 Təşkilat Komitəsinin üzvü, Sport Marketing Qrup şirkətinin direktoru Ayaz Əhmədov, sabahınız xeyir olsun, xoş gördük və ötən ilə keçirilən Bakı Marafonu 2016-nın qalibi Namiq Əsədov, sizi də xoş gördük. Xoş gördük, salamlayırıq hər birinizi. Bəli, qeyd etdiyimiz kimi 30 aprel tarixində baş tutacaq bu yarım marafon və təbii ki, 12 gün qalıb, düz 12 gün qalıb marafonun başlanmasına. Qeydiyyat da səhv eləmiriksə, aprel ayının 20-sinə qədər davam edir. Yəni, hələ iştirak etmək istəyənlərin 2 gün şansı vardır. İstərdik elə bu barədə məlumat verək. İştirak eləməyə hər kəs onlayn vasitəsilə bir də canlı mollarda qeydiyyatdan keçə bilər. Biz artıq 10 minə yaxınlaşdıq. 9755 nəfər dünənə idi. Bu, böyük bir rəqəmdir, həqiqətən böyük bir rəqəmdir. Çünki keçən il 7304 nəfər idi. Bu il isə 9700 nə qədərsə irəliyiş var və maraq göstərənlər çoxdur. İndi keçən il startdan, misal üçün start günü qeydiyyatdan 2000 nəfər adam keçdi. Amma o demək deyil ki, bu ildə startda qeydiyyat olacaq. Çünki yenə də qeydiyyatdan keçənlər çoxdur və o say 12000-ə çatsa, biz çox güman ki, startda bu il qeydiyyat keçirməyəcək. Ona görə qeydiyyatdan keçən istənilən hər kəs gələk keçsin bu 2 gün ərzində. Yəni, məsələn, yarış vaxtına qədər artıq imkan olmayacaq. Yəni, son 2 gün ondan sonra qeydiyyatdan keçə biləcəyəm, yoxsa necə? Yəni, bu saydan asılıdır. Saydan asılıdır. O, doğrudan da saydan asılıdır. Çünki, yenə də deyirəm, 12 min nəfər olsa, 10 min nəfər olsa, startda o problemli bir şey olacaq qeydiyyatdan keçirməcəm. İstərdə elə bu yarışın keçirməsinin əhəmiyyətindən danışaq. Təbii ki, burada sağlamlıq məsələləri var. Belə deyək, yeni ünsiyyət vasitəsi olsun insanların birliyi. Amma digər məsələlər təbii ki, siz daha yaxşı bilirsiniz. Həyat tərzini təbliğ etməkdir. Uşaqlıqdan yadımdadır, mən rəhmətli baba ilə bulvarda hər səhər qaçırdıq və həqiqətən də köyünə bulvarda, həqiqətən də çox adam var idi ətrafında, sağa-sola baxırdın, çox adam, qocalar, cavanlar, hamı qaçırdı. İndi isə təəssüflər olsun ki, bir-iki dəfə son bir il ərzində mən bulvarda qaçanda bu insanları görmürəm. Xariciləri görürəm, amma ki, bizimkiləri görmürəm. Bu ənəmləri yenidən qaytarmaq lazım. Məqsəd budur. Bizim gözəl bir bulvarımız var, gözəl bir şəhərimiz var və biz onu həm xariciləri üçün tanıtdırmaq istəyirik, həm də yerli cəmaat üçün onları sağlam həyat tərzini təbliğ etmək. Yaş məhdudiyyəti varmı? 16 plus. 16 plus. Və təbii ki, qeyd etdiniz bu sağlam həyat tərzidir və eyni zamanda da insanlarda bu sağlam həyat tərzinə olan marağı. Təbii ki, bu marafon öncəsi də, yəni başlamamışdan öncə təbliğat kampaniyası keçirilib bilirik ki, bu işdə bu təbliğat kampaniyasında insanların marağı, gənclərin marağı bu marafona, bu yürüşə, bu qaçışa nə dərəcədədir? Yəni, sayı təbii ki, sayı artıq öz sözünü deyir, amma təbliğat zamanında, yəni insanlar nə dərəcədə reaksiya verirdilər, necə qarşı olurdular? Mən bir şey qeyd edəcəm, ondan sonra Namiq'i sözümü ötürəcəm, çünki Namiq daha yaxşı bilir, o bu təbliğat kampaniyasını aparıb. Cavanların sayı 45%-dir demək olar. Bu 9000-dən 45% məhz tələbələrdir. Və həmən bu tələbələrlə Namiq görüşürdü, indi Namiq... Bəli, biz institutlarda təlimlər keçirdik, təbliğat təşkilat edirdik. Orada suallar verənlərin, yığışanların sayı da çox idi. Demək olar ki, maraq keçən ilkinə nisbətən çoxdur. Çünki keçən illəri mən iştirak eləyəndə görürdüm ki, elə də yoxdur. Bu il iştirak etməyəcəksiniz? Yox, bu ildə iştirak edəcəm, bəli. Amma bu il keçən kimi formada deyiləm, yəni tamaşaçılar narahat olmasın. Yəni, idmançıların sayı çoxdur, maraq çoxdur. Məsələn, keçən illəri biz bir ay öncədən qabaqdıq, xəbər tutmuşduq. Amma bu illəri biz bir il qabaqdan bilirdik ki, belə bir yarış təşkil olunacaq. Və bütün çox adamlar elə mənə müraciət edənlərin sayı çox idi. Biz 6 bazar təlimlər keçirik, 6-cı günlər Qosport mağazinində, bazar günlər isə Heydər Əliyev mərkəzinin ətrafında
və yaxud bulvarda bu təlimlər. Bu təlimlər nədən ibarətdir? Yəni necə təşkil olunur bu təlimlər? O iştirakçılara nələri deyirsiz? Nələr tətbiq olunur? Deməli biz institutlara gedəndə əsasən hansı forma geyinmək lazım olduğunu, qida barəsində, məsafəni düzgün bölüşdürmək barəsində məlumatlar veririk. Amma təlimimizdə, məsələn, qosportda biz fiziki hazırlığı əsasən də güc baxımından işlər görürük. Amma bulvarda və yaxud Heydərliyev mərkəzində biz məsafə qaçırıq. Yəni, Namiq, siz əvvəl idmanla məşğul olmuşsunuz yoxsa? Bəli, mən 2010-cu ilə kimi atletikada yığma komandanı üzv olmuşam. Əlbəttə ki, artıq bu Messi öz-özlüyündə. Yəni, bu təlimlərdən amir, yəqin ki, öz uğur sirrinizi də, uğur formulunuzu da bölüşürsünüz. Yəni, əlbəttə ki, məsələn, ən çətin məsafənin ən çətin yeri Heydərliyev mərkəzinin yanıdır və orada çoxsunu ən çox orada izah eləmək olur. Məsafə boyu necə qaçmaq lazımdır və hansı harada qaçmaq lazımdır. Bəs ötən il yarış vaxtı öncədən elə birinciliyə gələndiniz, yoxsa artıq siz o tarazlaşdıra bilmişsiniz, balanslı şəkildə eləyiniz? Onu deyim ki, keçən illərə mən iştirak edəndə ümid yox idi ki, udacam. Yəni, prosto həvəs var qaçmağa. Mən heç vaxt 21 km qaçmamışdım bugünə kimi. Yəni, qaçmaq fikrində idim ki, axıra kimi bunu çata biləcəm yoxsa yox. Biz məsafə boyu haradasa bir 10-12 nəfər var idi ki, bir talpa şəkilində qaçırdıq. Heydərliyev mərkəzinin yanında, ki, hansı ki, o yoxuş var, ən çətin yer. Oradan sonra başa düşdüm ki, burdan aralaşmaq lazımdır. Artıq irəliyə bilirsiniz. Və Ayaz, burada bir maraqlı məsələ qeyd olundu ki, 2010-cu ilə qədər Atletik Milli Komandasının üzv olub. Bax, burada yəni, o yarışda iştirak etməlilər arasında o profesionallarla, yəni peşəkarlar digər yəni, arasında fərq qoyulur. Hər kəsə icazə var, yoxsa necə? Əslində, bu profesional yarış deyil. Yox, bu həvəskar marafondur və keçən il mindən çox peşəkar idmançı olub, amma ki, onların 85%-li finişi çatmıb. Yəni ki, peşəkar idmançı o deməkdir ki... İndi də müraciət edə bilərlər onlar. Hə. Yəni, hər kəs müraciət edə bilərlər. Amma ki, peşəkar idmançı o deməkdir ki, sən 21 km qaça bilərsən. Ola bilsin ki, sən zalda peşəkarsan, ya da ki, 5 km rahat qaçarsan. Yox, marafon qaçıcıları, Hayl İbrahimov o yarışa gəlsə, yəqin ki, Hayl İbrahimov digərlərinə şans olmayacaq. Ona görə onu buraxmıyor. Atletika ilə məşğul olanlar var idi ki, sırf həmən gün məşğul olurdular. Yəni, düzdür, bizdə marafonun məşq elə də keçirilmir. Məsələn, orta məsafə və sprint məşqləri üstünlük verilir. Yəni, o idmançılardan da, indi videoda görürəm, idmançılardan da iştirakçılar var idi. Amma ki, belə oldu ki, mən qalib gəldim. Yəni, o demək deyil ki, sırf atlet qalib gəlməlidir. O, biz də, məsələn, bizdə məşqlərə qoşulanlardan görürəm ki, məsələn, məşq boyu məndən əl çəkməyənlər var. Mən tempi artırdıqca axıra kimi gələnlər var. Yəni, müdvarəm ki, bu illəri həmən uşaqlardan biz, bizim təlimlər qoşulanlardan biri olacaq. Məşqlərdə iştirak etmək vacibdirmi, önəmlidirmi? Yəni, hər kəs iştirak etməlidir? Əgər 21 km-li bir məsafədir ki, oranı axıra kimi qaçmaq özü böyük bir işdir və axıra kimi qaçmaq üçün mütləq məşq etmək lazımdır. Bu, axıra kimi qaçmaq üçün. Nə qədər müddətə qət etmişsiniz məsafəni? 1 saat 18 dəqiqə 58 saniyə. Eyni tempdə davam edə bildiniz. Axırlarda biraz çətin oldu. Dediyim kimi, Heydərliyev mərkəzinin yanından sonra idmançılarda bəzilərində temp düşdü. Amma mən çalışdım biraz tempi saxlamağa. Çünki bizdə bələdçimiz var idi, Pedro. O da mənə çoxlu köməkliyə elədi. Məsafənin demək olar ki, 25%-ni o öndə qaçaraq, axırıncı o 25%-ni. Və dəstəkliyə elə məni finişə gətirib çıxartmışdı. Ayaz, bir qədər öncə biz maraqdan danışdıq. Oradan da marafonda iştirak etmək istəyənlərin sayı bu il daha çoxdur. Və biz nəzər alsaq ki, bu il turist baxımından da, turist axını daha çox müşahidə olunur. Yəni, onların da arasında iştirak edənlər var, yoxsa necə? Ancaq yerli vətəndaşlar üçün nəzərdə tutulub. Yox, əcnəbi vətəndaşlar da var. Bu il, belə deyəndə, mindən çox adam artıq qeydiyyatdan keçib. Əcəmlə arasında. Bəli, həm Rusiyadan müraciətlər var, həm Ukraynadan, Gürcüstandan, Almaniyadan, İtaliyadan, İspaniyadan. Yəni, sırf marafon üçün gələnlər var. Bəli, sırf marafon üçün gələnlər var. Dəqiq sayını deyə bilməyəcəm indi, amma ki, çoxdur. Bəs regionlarımızda necə ayaz? Çünki əslində, bax, təkcə paytaxt Bakımızda deyil, elə Azərbaycanımızın digər bölgələrində də, belə deyək, bu marafona maraq göstərənlər gənclərimiz var və deyərdik ki, yetəri qədər özünə inamlı gənclər də var ki, burada iştirak etmək istəyirlər və iştirak edə bilirlərmi burada? İştirak edə bilirlər. Heydər Əliyev Fondunun yanında Regional İnkişaf İctimai Birliyi var. Bir də bir gənclər təşkilatı var. Onlar regionda aktivdirlər və onların vasitəsilə regiondan qoşula bilərlər. Artıq qoşulublar. Qoşulublar, amma yenə də hələ... Regionlardan da müraciətlər çoxdur və inşallah regiondan da ayın 30-u bir minə yaxın adam gələcək.
Ötən il biz xatırlayırıq ki, ən yaşlı iştirakçı bir qədər belə diqqət mərkəzinə düşmüşdü. 77 yaşı var idi. Bu ildə yəni yaşı çox olanlarda müraciət edənlər var yəqin. Həmin bu iştirakçının 78 yaşı var artıq və o qoşulur. Yenə də rekord onda. Bəli, Tanrı verici bəy. Aha, nə gözəl. Əslində, bax, bu marafon eyni zamanda da şəhərimizin bir təbliğidir. Çünki məsələ bu marşrutun təşkili, bu 21 kilometr dediyimiz bu marşrut, məsələ şəhərimizin ən gözəl, ən görməli yerlərinə, məkanlarından keçir. Bu da eyni zamanda həm belə deyək, şəhərimizə gələn qonaqlarımızın, eyni zamanda da yerli insanlarımızın bir daha göz istirahətini də təşkil edəcək və eyni zamanda da sağlamlığına imkan verəcək, düzdürmü? Əslində, bunu düşün, yəni bu marşrutu təşkil edərkən, yəni bütün bunlar nəzərə alınıb, yəqin ki. Bunları da nəzərə almışıq. Həm də Namiq qeyd etdiyi kimi, keçən il bizdə bir instruktor vardı, Pedro Nimo. O, peşəkar marafonçudur. İspaniya yığmasının üzvüdür. Və o gəlib birinci dəfə bu məsafəni görəndə dedi ki, bu dünyada demək olar ki, ən gözəl məsafələrdən biridir. O, Tokyoda da qaçıb, Londonda da qaçıb, Madriddə, Barcelonada, New Yorkda da deyir ki, bura gəlmək lazımdır. Yəni ki, gəlib, o özündən bir 15 nəfər İspaniyadan adam gətirdi ki, sırf Bakıya görə. Bu marafonda iştirak etsinlər. Amma əsas odur ki, qalib də Azərbaycanlı idman oldu. Bizdə birinci, üçüncü yerlər həm kişilərdə, həm qadınlarda Azərbaycanlı yerli idmançı oldu. Gözəl. Bu ildə yəni birinci, ikinci, üçüncü yerlər təyin olunub, qalib yəni yox. Yox, bu il 10 yer, həm kişilərdə, həm qadınlarda 10 qalib olacaq. Bəs mükafat baxımından nəsə bir yeniliyi, dəyişiklik var yoxsa? Finişdən keçən hər kəs diplom, fəhri diplom alacaq. Keçən il misal üçün bu olmayıb və müraciətlər çox olub, amma ki, bu il bunu da eləyərik. Artıq belə bir motivasiya var onlarda da. Biz sizə minnətdarıq, təşəkkür edirik təbii ki, daha doğrusu artıq çox az bir vaxt qalıb və bu müddət ərzində də inanırıq ki, qeydiyyatdan keçənlərin sayı daha çox olacaq və bu il marafon yenə də əks-səda doğuracaq və doğrudan da siz bir qədər öncə qeyd etdiniz ki, xüsusi vurğulanması məqam odur ki, xaricilər artıq gəlməyə başlayırlar. Yəni, turistlər Azərbaycan sadəcə olaraq dincəlməyə yox, elə marafonda da iştirak etmək üçün gələr. Bu da çox önəmli, bir daha uğurlar arzulayırıq. Təşəkkür edirik, uğurlar arzulayırıq. Bu ildə birinciliyi qoruyub saxlayırıq. Bəli, ən azından hər kəsə, marafonda iştirak edən hər bir kəsə biz uğurlar arzulayırıq, əziz tamaşaçılar.